Ermənistanın dövlət səviyyəsində terror siyasəti davam edir. Bunu Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev özünün Twitter hesabında yazıb. Bildirib ki, Ermənistanın cəzasız qalması onu daha çox müharibə cinayətlərinə sövq edir. Humanitar atəşkəsi pozan Ermənistan Gəncənin sıx məskunlaşdığı yaşayış hissəsini nizamsız atəşə tutdu. Ermənistanı dayandırmaq lazımdır, deyə Prezidentin köməkçisi qeyd edib. Gəncə sakinləri də dünyanın gözü qarşısında baş verən erməni terroruna qiymət verilməsini tələb edirlər. Bildirirlər ki, humanitar atəşkəs elan olunmasına baxmayaraq, dinç sakinləri hədəf alan Ermənistan dayandırılmalıdır. Yəni, mən buradan ancaq bütün dünya birliyinə, dünya ictimaiyyətinə səslənirəm. Yəni, belə şərəfsizlərin nəyə görə susurlar, nəyə görə bunlara bir cavab verilmir? Heç nədən durduğumuz yerdə bizim orduya cavab verə bilmədikləri üçün bizim mülki şəxsləri ancaq bombalayırlar, onları atəşə tuturlar. Ancaq sözüm belədir. Çox xahiş edirdim, bütün dünya buna biganə qalmasın, söhbət uşaqlardan, həyatdan gedirsə də mənə elə gəlir ki, əgər biz demokratik respublikada yaşayırıq, buna heç kəs qalmamalıdır. Bugün bizdə bu regional bir müharibə ola bilər, çox xahiş edirəm, bütün dünya görsün, çəkilsin, paylaşsın. Bu artıq böyük bir fəsadlara gələ bilər. Biz artıq övladlarımız, uşaqlarımız qorxu və həyəcan içindədir. Biz çox narahatıq. Ermənistan Silahlı Qüvvələrinin Gəncəni raket atəşinə tutması nəticəsində dağılan çox mənzilli yaşayış binasının dağıntıları altında qalan sakinlərin çıxarılması davam etdirilir. Ərazidə Fövqəladə Hallar Nazirliyinin əməkdaşları çalışır. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələri beynəlxalq hüququn norma və prinsiplərini 1949-cu il tarixli Cenevra konvensiyaları və onların əlavə protokollarını, habelə oktyabrın 10-unda elan edilmiş humanitar atəşkəs rejiminin tələblərini pozaraq Azərbaycanın dinc əhalisini qəsdən hədəfə almaqla yaşayış məntəqələrini ağır artilleriyadan atəşə tutmağa davam edir. Thank you.